Rusiya Federasiyasının Tver vilayətində Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevan təşəbbüsü ilə Rusiyanın Azərbaycanlı Gənclər Birliyi tərəfindən qış eko məktəbi təşkil edildi. Tədbir iştirakçıları arasında Rusiya Universitetində təhsil alan Azərbaycanlı tələbələrlə yanaşı ölkənin aparıcı ictimai təşkilatlarının nümayəndələri də var. 100-dən artıq gəncin qatıldığı qış eko məktəbində Rusiya Gənclər və Uşaq Birliklərinin Milli Şurası, Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunun Dayanıqlı İnkişaf Mərkəzi, Skolkova İnnovasiya Mərkəzi, Gənc Parlamentarilər və bir sıra ictimai təşkilatlar da iştirakçı oldular. Bura gəlməkdə məqsədim gənclər üçün çətin olan ekoloji mövzularda onlara yardımcı olmaqdır. Deyə bilərəm ki, Rusiya-Azərbaycan Gənclər Birliyi dəyərli işlər görür. Oradakı gənclər nikbin enerjilidirlər. Xoşhaldır ki, onlar məhz bu problemləri araşdırmaq istəyir. Tədbir çox əhəmiyyətlidir, çünki burada tələbələr öz layihələrini işləyib hazırlayırlar və onlarla hər tərəfli məşğul olmaq lazımdır ki, sona çatdırsınlar. Bir sözlə, mən heyranam. В рамках данной зимней школы у ребят есть уникальная возможность услышать мнение экспертов. Bu qış məktəbi çərçivəsində gənclərin ekologiya baxımından gündəm mövzuları yaradan ekspertləri dinləmək üçün unikal şansları var. Seminarlarda isə biz Avropa Birliyinin, Almaniyanın təcrübələrini və effektivliyini sübut etmiş yeni startapları nəzərdən keçirdik. Которые показали свою устойчивость, и поэтому мы считаем, что ребята могут применить данные успешные практики в рамках своих проектов. Biz hesab edirik ki, gənclər bu uğurlu layihələrdən öz layihələri üçün istifadə edə bilər. Gənclərin ekoloji məsələlərə marağını da xüsusi qeyd etmək istərdim və xoş haldır ki, tələbələr bizə əhatə edən ətraf mühitə, yaşadığımız planetə qarşı məsuliyyətli olduğunu anlayırlar. Ребята понимают, что они несут ответственность за будущие поколения и за окружающую среду и за мир, в котором мы живем. Tədbirin rəsmi açılışında çıxış edən Rusiya-Azərbaycanlı Gənclər Birliyinin məsul katibi Ceyhun Hüseynov, təşkilat rəhbəri Leyla Əliyevanın xoş arzularını iştirakçılara çatdırdı. Qış eko məktəbinin məqsəd və məramını bildirdi. Rusiya-Azərbaycan Gənclər Birliyinin rəhbərliyinin təşəbbüsü ilə mütəmadi olaraq qış məktəbləri keçirilir. Və bu bizim sadəcə 6-cı məktəbimizdir, amma ek olaraq 1-ci məktəbdir və bizim bu tədbirimizdə 100-ə yaxın tələbə iştirak edir. Onların əksəriyyəti Azərbaycanlıdır. İştirakçılar Rusiyanın paytaxtından və bölgələrindən gələn tələbələr, məzunlar, ekofəallar və könüllülərdir. Planlarımızda 3 gün ərzində gənclərimizə ekologiya və dayanıqlı inkişaf məqsədləri haqqında məlumat verməkdir və sonuc olaraq onların hazırladığı layihələrin müdafiəsidir. Tədbir, masterklasslar və təlimlərlə davam etdirildi. Burada iştirakçılar ekoloji terminologiya ilə tanış olub, uğurlu layihələri nəzərdən keçirdilər. Məhsulların parçalanması, təbii fəlakətlər, qlobal istiləşmə kimi mövzuları əhatə edən layihələr keçirdik, təqdim etdi və son olaraq müdafiə etdi. Və təbii ki, bir gənc kimi bu problemlər məni çox maraqlandırırdı və narahat edir. Amur Gənclər Təşkilatının düzənlədiyi Eko Qış Məktəb tədbirində biz planetimizin ən kəskin ekoloji problemləri ilə tanış olduq və ekoloji trendləri müzakirə etdik. Bu müddət ərzində ekologiya sahəsində mühüm biliklər əldə edə bildik. Nəzərinizə çatdıraq ki, 3 günlük təlimin sonunda komandalar halında çıxış edən gənclər ekoloji problemin həllinə yönəlmiş öz layihələrini müdafiə edəcəklər. Rusiya-Azərbaycanlı Gənclər Birliyinin təşkil etdiyi Qış Eko Məktəbi ilkin olaraq Azərbaycanlı gənclərin Rusiya cəmiyyətinə inteqrasiyası deməkdir. Digər tərəfdən isə bu məkan gənclərin ekologiya sahəsində öz layihələrini təbliğ və təmsil etmək üçün bir platformadır. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Tver.